Salam əziz İnterpresçi izləyiciləri. Bugün biz İnterpresçi komandası olaraq növbəti sorğu üçün Tbilisiyə yollanırıq. Sorğumuzun mövzusu Gürcüstan vətəndaşları qonşu ölkələrdən hansı ölkəni Gürcüstana ən yaxın dost ölkə kimi görür? Gəlin sorğumuzun nəticəsini birlikdə izləyək. Gürcüstana qonşu ölkələrdən dost və tərəfdaş dövlət olaraq hansını görürsünüz? Həm qonşu, həm də tərəfdaş ölkə kimi mən belə fikirləşirəm ki, Azərbaycan. Çünki ermənilər Abxaziya müharibəsində çox pis rol oynadılar. Ancaq Azərbaycanlılar həmişə yanımızda oldular. Bu yəqin ki, tarix boyu belə olub və gələcəkdə də belə olacaq. Gürcüstana qonşu ölkələrdən dost və tərəfdaş dövlət olaraq hansını görürsünüz? Hər ikisi də, Azərbaycanla Ermənistanla. Gürcüstana qonşu ölkələrdən dost və tərəfdaş dövlət olaraq hansını görürsünüz? Hər bir ölkə ilə münasibətimiz yaxşıdır, ancaq birinci Azərbaycandır. Gürcüstana qonşu ölkələrdən dost və tərəfdaş dövlət olaraq hansını görürsün? Həmişə demişəm, bu gün də deyirəm, Azərbaycan və Ermənistan bizim qonşumuzdur. Bu qədər yaxşı, rahat və dostcasına münasibət tarixi boyunca olmayıb. İnanıram ki, gələcəkdə də biz birlikdə olacaq və belə davam edəcək. Bu xalqı çox sevirəm. Mən özüm Moskvada aspiranturada oxumuşam. Orada da bir çox beləsini tanıyırdım. Ancaq ən çox belə münasibətdə olduğum, sevgi bəslədiyim və hörmət etdiyim Azərbaycanlılar və ermənilər idi. Bu gün də onlara hörmət edirəm. Allah onları qorusun və çoxalsın. Elə bilmirəm, Azərbaycan və Ermənistan deyərdim. Bundan artıq heç nə deyə bilmərəm. Mən də eyni fikirdəyəm. Çivi vuravtka. Sakartvelos ucerin. Gürcüstana dəstək olan ölkələr var. Ancaq düşmanları daha çoxdur. Amerika. Azərbaycan da qavşıra bitirəsit qoydur. Azərbaycani ucers xars. Kiçik nüanslar olmasa Azərbaycan, Gürcüstanın tərəfini tutur. Nəyi nəzərdə tutursunuz? Bir çox şeyi nəzərdə tuturam. Mənim fikrimcə və gördüyüm qədəri ilə Gürcüstanın ən çox tərəfini Azərbaycan və Türkiyə tutur. Ancaq əlbəttə ki, digərləri də Gürcüstanın dost ölkələrdir və əlaqələrimiz var.